Bugün Azərbaycanda 15 sentyabr bilik günüdür. Təhsilin, elmin, inkişafın hərəkət verici qüvvəsi hesab olunduğu ölkəmizdə yeni dərs ilinin ilk günü, bilik günü həmişə ümumxalq bayramı kimi qeyd olunur. Bilik günü Respublikamızın bütün məktəblərində qeyd olunduğu kimi Şəki məktəblərində də qeyd olunub. Hər il bu tarixdə məktəblilər, xüsusən də birinci sinifə yenicə qədəm qoyan şagirdlər böyük həvəslə məktəbə üz tuturlar. Hər il olduğu kimi bu ildə məktəblilər yeni dərs ilinin ilk gününün həyəcanını yaşayıblar. Məktəblərdə bilik gününə həsr olunmuş tədbirlər keçirilib. Bugün Respublikamızın bütün məktəblərində, ümumi təhsil məktəblərində, tam orta, ümumi orta məktəblərin hər birində bilik günü kimi qeyd olunur. Bütün gənclərimizi, bütün məktəblərimizi, müəllimlərimizin hər birini şəhər təhsil şöbəsi adından təbrik edirəm. Bu günü bütün şagirdlər böyük səbirsizliklə gözləyir. Ona görə ki, şagirdlər öz sinif yoldaşları və müəllimləri ilə yenidən görüşməyin həyəcanını yaşayırlar. Dərs ilinin ilk zənginin çalınması məktəblərdə yüksək əhval ruhi ilə qeyd olunur. Bugün ölkəmizin yerində olduğu kimi Şəki şəhərində də bilik günü qeyd olunur. Şagirdlərimiz məktəblərə ayaq açırlar və biz bütün şagirdlərimizi ürəkdən təbrik edirik və inanırıq ki, bu kiçik birinci sinifə daxil olan bağlarımız 11-ci sinifdə uğurla başa vuracaqlar və gələcəkdə ali məktəblərə daxil olub ölkəmizə, millətimizə öz xeyirlərini, tövbələrini verəcəklər. Əllərində gül dəstələri ilə ilk dəfə məktəbə qədəm qoyan birinci sinif şagirdlərinin sevinci isə tamamilə başqadır. Onların sevinci açıq aydın görünür. Mən də oxuyasıyam, sonra bacımın kompüteri ilə oynayacağım, oynayanda da sonra məktəbə gələcəm, sonra oxuyacağım. Sevinirəm məktəbi, çünki məktəb yaxşıdır, qəşətdir, hər şey məktəbə getmək istəyirdim mən. Hatırladaq ki, 2004-cü ilə qədər bilik günü sentyabrın 1-inə təsadüf edirdi. Lakin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanı ilə ölkəmizin bütün təhsil müəssisələrində dərslərin sentyabrın 15-dən başlanması qərarı alınmış, beləliklə həmin gün bilik günü elan edilmişdi. Qeyd edək ki, bu il Şəkidə ümumilikdə 24.700 nəfər şagird təhsil alacaq. Onlardan 2.740 nəfəri birinci sinifə gedəcək. Biz də bütün məktəbləri, xüsusilə birinciləri bilik günü münasibəti ilə təbrik edirik. Aygün Ağakişiyeva, İmran Rəsulzadə, Kanal İS Xəbər.